Axşamınız xeyir. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar. Planet Barneys Baku studiyasının istehsalı olan Gülüş yığmasının 26-cı buraxılışına baxırsınız. Əziz dostlar, bugün fevralın 28-idir və bugün Braziliyada Rio de Janeiro şəhərində məşhur karnaval keçirilir. Xəbərdarlıq edim ki, bu karnavala ancaq yaşı 18-dən yuxarı olanlar baxa bilər. İş burasındadır ki, gənc braziliyalı qızlar xüsusi karnaval kostyumlarında samba oynayır. Bu kostyumlar onların bədənlərinin yalnız 5%-ını örtür. Əgər buna paltar demək olarsa, onda adi qol saatını da paltar kimi hesab eləmək olar. Sonra fevralın 28-i daha bir parlaq hadisə ilə əlamətdardır. Beləliklə, bugün Fransada kinematografiya sahəsində təqdim olunan Sezar mükafatı təqdim olunur. Ona Avropanın Oscarı da deyirlər. Həmin gün Fransa həkimləri bilir ki, əgər hansısa dünya şöhrətli ulduz alkoqol zəhərlənməsindən xəstəxanaya düşürsə, deməli, həmin ulduz Sezar mükafatına layiq görülüb. Ya da ki, görülmür, ikisindən biri. Və nəhayət, fevralın 28-i 1854-cü ildə Amerika Birləşmiş Ştatlarında Respublikaçılar Partiyası təsis olunub. Bildiyiniz kimi, Amerikada iki partiya var, demokratlar və Respublikaçılar Partiyası. Ona görə də bir partiyanın ad günü keçirilərsə, digər partiya həmin gün matəm günü kimi qeyd edir. Bir də deyirlər ki, Respublikaçılarla demokratlar arasında nigahlar heç də yaxşı qarşılanmır. Hörmətli xanımlar və cənablar, gülüş heç vaxt çox olmur. Xüsusən də klassik gülüşlərimiz çıxış edəndə. Bəli, söhbət Planet Barney İz Bakudan gedir. Beləliklə, siz mənzilləri qaz və kupça ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə gülüş yığmasının 26-cı buraxılışına baxırsınız. Super nəzakət deyil, bu super kleydir, super kley. Hansısa əclaf sürtüb bura, əlimi qoparda bilmirəm. Gördün ağa, yaxşı ki, vaxtında tərpəndik. Yeni Bakıda ev aldıq. Köhnə mənzillərin hamısı satılıb qutarıb, təzələrini isə tikməyə başlayıblar. Hə, vaxtında aldım. Özü də Yeni Bakıda evlərə kupça da verirlər, qaz da. Salam, Mülək. Salam. Nədərdir, ayrəc, xoşuna gəlirmi? Pis deyil. Sən bana deyil, görün, burada əlavə bir şey eləmək lazımdır mı? Dibara biraz gipsdən, meldən, zaddan vurmaq lazımdır. Balkona da şişir. Ayrəc, mən uşağa oxşuyuram. Mən o işləri çoxdanla görmüşəm.
Bu ne ya bak? Ağzı. Bu ne dayı? Bu ne duvarın sen duvara? E ben hırın demedim ki duvara. Melden, cipsten zaten vururum. Bu ne ya? Mel, cips o. Meli de var, cipsi de var, zarı da var. Balkona da dediğin kimi şifre almışam. Kanda var, ver onu bana. Bak, bu da şifre. Esir şifre. Esir Alman, Nemes şifre. I cloud. Söz ağlar, söz. Yeni Bakı yaşayış kompleksinin sağlığını bırak bunu. Ne o sağlığı da bırak. Duyar, bir daha da vuralım. Bir daha da söz. Yeni Bakı'nın sağlığına bir daha vurmak lazımdır. Oy. Hakim, Yeni Bakı dedim gel. Dün işçilerinin sağlığına içeyim. Bak, kupça da verirler, gazları da var. Oh, Allah, gel burası. Davay bırak. Ah. Murat Güzel'im de var. Hı? Bu ne sağlığına içeyim? Bunu da içeyim. Yeni Bakı yaşayış kompleksinde yerleşen güzellik salonunun sağlığına ay bırak. O düz yüzü. Yeni Bakı'da güzellik salonu olmasaydı bizim de zakuskamız olmazdı. Ay bırak. Diyelim ki bu kadınlar gözlerini kerem turşusuna koysaydılar. Bu vahşem zor olardı ha. Ay kişi, ne yakşı masa zıra köçtük. Yeni Bakı'dan ev aldık. Bura çok hoşuma gelir. Evin gazı da var, kupçası da. Sevirəm, Esəli. Arvad, arvad bir dəqiqə, mən yatmaq istəyirəm. Mən uzanım. Mənim axı yuxum gəlmir. Arvad, gəl belə eləyək. Gəl, gəl, mən təklif eləyirəm. Sənə bir oyun oynayaq, ha? Oyun? Nə oyun? Gəl təsəvvür eləyək ki, güya mən Koroğluyam. Sən isə mənim nigarım. Gəl, davay oynayaq. Ey mənim iqit kör oğlum, bugün neçə düşmənləri öldürmüsən? Yox, bugün mən düşmən öldürməmişəm. Bugün mənim özümü öldürüblər. Ah! Salam, Yeni Bakı'nın marketine hoş gelmişsiniz. Kömək edə bilərəm sizə. Hə, qardaş, deməli mənə 50 kilo kartof verin, 40 kilo makaron, sonra 75 kilo moskovski konfet, bir də, bax, o nədir orada? Bu, İran düyüsüdür. 35 kilo da o İran düyüsündən ver. Sonra, haradasa 44 kilo çay, bir 63 kilo da gireçkadan verirsən. Borcum nədir? Deməli belə, 50 kilo kartof, 40 kilo makaron, 75 kilo konfet, 35 kilo düyü, 44 kilo çay ve 63 kilo da greçka. Sizin borcunuz 6 kilo yarım manat eliyim. Burada 6 kilo 800'dü. Zdaç lazımdır. Kömelyenin var burada. Beli. Malı şorları koyarsan başla. Əziz dostlar, əziz dostlar, mən elə adamlar tanıyıram ki, onlar ümumiyyətlə xəbərlərə baxmır. Aydın məsələdir, keyflərini pozmamaq üçün. Amma ağır gülüşçümüz Azər Məmmədzadənin Photoshop xəbərlərini hamı
böyük həvəslə izləyir. Qarşılayaq! Salam Tahir. Salamlayıram səni Azər. Salam əziz tamaşaçılar. Azər, necəsən? Çox gözəl. Gözəl günün olsun. Fotoşok xəbərlərin kimi. Bakı şəhərində avtomobillə toqquşma nəticəsində bir motosiklet alovlanıb yanmağa başlamışdı. Vaxtında hadisə yerinə gələn xilas edicilər yanan motosiklet qarşısında bir neçə selfie çəkmişdilər. Paradoks. Bakı şəhərində pişik, ayıq sürücü fəaliyyətini həyata keçirir. Çox bədxərc olan Bakı sakini Məmmədov Tərlan pulları tez əriməsin deyə onları soyuducuda saxlayır. Əlcəzair fermerlərindən biri çox ağıllı, iri buynuzlu heyvanlar yetişdirir. Vəziyyət o yerə çatıb ki, o inəklərinə motosiklet sürməyi də öyrədir. Həndəsə imtihanında heç bir suala cavab verə bilməyən şagird son anda öz məharətini göstərib 5 almışdı. Mədəniyyət xəbərləri. Bu yaxınlarda Elza Seyidcahan evindəki sanitar qovşağını çox böyük zövqlə təmir etdirib. İdman xəbərləri. Dünən Hollandiya çempionatının bir oyununda rəqib futbolçular meydanda mübarizə apardığı zaman bir-birinə vurulub, oyun qutarandan sonra evlənmişdilər. Siz Photoshop xəbərləri izlədiniz. Xüsusi olaraq gülüş yığması üçün. Hörmətli xanımlar və canablar, keçirik növbəti rubrikamıza. Ayaqüstü gülüş. Qarşılayın Fərda Amin. Sağ ol, xeyir. Sağ ol, xeyir. Necəsən, Fərda? Nə var, nə yox? Sağ ol, əzizim, sağ ol. Bir həftədir görüşmürük. Bəli, öz rubrikamızı gözləyirdik. Çox maraqlı bir stand-upımız olacaq. Düzdür, əslində mənim vaxtımın azlığından şikayətlər də var. Onu da elə bir-birəşə diqqət və çatdırım. Amma nə eləmək olar ki, bu gülüş yığmasıdır. Və çox maraqlı bir stand-upımız olacaq. Stand-upun da mövzusu, əgər Azərbaycanımız maşın və telefon istehsal etsəkdir bugün. İnanıram ki, gələcəkdə mütləq öz istehsallarımız olacaq. Bu, mənim gözümləndir sadəcə, yumor gözü ilə. Qulaq asaq. Məncə, biz artıq istehsala hazırıq. Çünki əgər Rusiya öz istehsal elədiyi 0607, 0607 deyək ki, hamı aydın olsun, o maşınlarını gəlib Azərbaycanda tanıya bilmirsə ki, bu bizim istehsal deyil, deməli, biz özümüz artıq maşın istehsal eləyə bilərik. Nəinki maşın, hətta telefonda. Yumor gözü ilə baxaq ki, mənə elə gəlir ki, belə maşınlar olsa, bir gecənin içində hamısını satmaq olar. Düşündüyüm nədir? Karkas, maşının karkası hazırdır. Məsəl üçün, adını qoyaq, Mercedes. Kolonkalar yığırıq birinci. Basavi, kolonka, nə var altdan? İki dənə bak olmalıdır. Bir benzin, bir naşərəb. Oradan naşərəb elə. Avtomatik özü tökülür, oradan da bir də gedib təzdən qliserin, miliserin almağa ehtiyac olmur. Və salam, quruldu, qəşəng, ön sırayla arxa sıranın arasına arka yığırıq. Hamı, sevdiyimiz arka. Spotlar. Arkanın üstündə. Çox gözəl. Qapını açırsan və həmin o arkanı da ilahələr saxlayırlar belə. Çılpaq olsalar yaxşı olar, çünki qapı açılan kimi görəsən ki, müsəlman maşınıdır. O var. Oturdun və qapını açanda birinci yer bütün xalıdır, sözsüz xalçı olmalıdır, əlbəttə ki. Açılanda balaca orada bir tumbuçkan olsa, laparlılar ki, əqqabları çıxardıb qoydun, damaşıqları geyindin, oturdun.
qabaq şüşədə istədiyin an plastik olsa yaxşı olar qabaq. Çünki rayona zada gedəndə açırsan, diptili setkasını taxırsan və sürürsən. Ləngiməyəsən deyə, məsəl üçün, darıxməyəsən deyə daha doğrusu, hər qapının sağından, solundan balaca bir belə balkon çıxartmaq olar. Darıxıb eləyəndə çıxıb orada bir sigaret çəkmək ki, yol uzundur da. Bagaj, bagajı da açırsan, yəni orada mürəbbələrin var, nə bilim, köhnə velisabit təkərləri var, ora, bura, nəyin var, yığırsan bagaja, lap belə piləkandan da düşəndən sonra dibdə kompotların zadın var, oradan gözləyib gəlməyə. Üstə də mansard, məncə bu maşın əldə qalmaz. Ləyində nə istəyir, siqnalları deyimsə ki, yəni bütün Azərbaycan filmlərindən hazır MP3-lərdir. Hansını istəyən götür, qoy, o da olsun sənə siqnalın ki, rahat olasın, rahat. Və telefonlara gələk. Məsəl üçün, bu günlərim ən çox üzvü olan iPhone-dur. Amma iPhone-un logotipi nədir, logosu? Bir alma, o da dişlənmiş, olmaz. Azərbaycan telefonu, bastın, açıldı. Bir vaz meyvə var. O götürür, bu götürür, o götürür, bu götürür. Axırda bir dənə alça qalır. Onu heç kim götürmür. Altdan yazır, Made in Azərbaycan. Açıldı. Və Nokia-nda fikirləşmişəm, orada incədir. Ancaq əllər girir. Bizdə necədir? Əllər, sonra girirsən çəri, öpüşüb görüşürsən, fırlanırsan, neyin Azərbaycan. Bu da bizim yerli istehsallarımız. Sonra deməyin ki, istehsal olsaydı necə olardı? Bu təxmini fikirlərdir. Yəqin ki, bunun üstündə lazım olan adamlar işləyəcəklər. Fərda Amin, xüsusi olaraq Gülüş Yığması üçün. Təşəkkürlər. Beləliklə, mənzilləri qaz və kubçə ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə Gülüş Yığması davam edir. Əziz dostlar, onun evini axtarsaq şkaflarda, divanın altında bir sözlə hər yerdə əşyalara rast gəlmək olar. Çünki o, əşyalarla gülüşən, bizim gülüşən Caba Cabir İmanovdur. Xoş gördük səni, Cabir. Çox sağ ol, Tahir. Deyirlər, əvvəllər kərpiç kəsən kişi var idi. Var idi. İndi isə deyirlər, kərpici ağardan kişimiz var. Bugünkü rubrikanın əşyası tikinti materialı olan kərpicdir. Müasir zamanəni tikintisiz təsəvvür etmək mümkün deyil. Bu səbəbdən hamımız adi kərpiclə hər gün rastlaşırıq, hər gün onu görürük. Ona görə də kərpic bizə bəzi qohumlardan da yaxındır. Keçək birinci məsləhətə. Əgər sizin həyatınız maraqsız və möcüzəsiz keçirsə, burada sizi əyləndirən yenə də kərpic olacaq. Adi kərpici siz pəncərədən atırsınız aşağı. Yavaş ol da! İnandırım sizi ki, bundan sonra sizin həyatınız daha da maraqlı keçirir. Son vaxtlar hamı özünə yaman baxır. Kimi idmanla məşğul olur, kimi bulvarda qaçır. Amma inandırım sizi ki, heç trenajorla da məşğul olmağa lazım deyil. Bunun üçün iki kərpici, bax belə, boynunuzdan sallayırsınız. Bax belə. Buna deyərəm əsl pres. Özü də kubiklərlə. Əgər başınız ağrıyırsa, heç bir dərmana ehtiyac yoxdur. Adi kərpicdən istifadə edin. Bax belə. Nətər deyərlər, baş olmasa, ağrı da olmaz. Adi kərpici bəzi yol polisləri evində suvenir kimi saxlaya bilər. Çünki vaxtı ikən onlar bu kərpicə görə yaxşı qazanıblar. Bəzi xanımlar ərlərinə qəzəblənəndə onlara başına daş düşsün deyirlər.
Sumkanızda adi kərpiç saxlayın ki, sözünüz də söz olsun da. Və sonda hər bir tamaşaçıya öz kərpicini tapmaq və xoşbəxt olmağı arzulayıram. Soruşa bilərsiniz ki, kərpicin xoşbəxtliyə nə aidiyyəti var axı? Tamamilə doğrudur. Heç bir aidiyyəti yoxdur. Sadəcə xoşbəxt olun. Cabir İmanov xüsusilə gülüş yığması üçün. Baş sponsor Yeni Bakı Yaşayış Kompleksi. Ala qazı da var, kupçasına. Əziz dostlar, mənzilləri qaz və kupça ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə gülüş yığması davam edir. Əgər şəhərdə əlində bloknot ətrafda baş verənləri qeyd eləyən cavan bir oğlan görsəz, təəccüblənməyin. Bu bizim yüngül çəkili gülüşçümüz, söz pəhlivanı Səməndər Rzayevdir. Qarşılayaq! Səməndər nömrə 1. Belələr də var. Yaxşı ki, mən müğənnə olmamışam. Yox, burada başqa sual yaranır. Səməndər nömrə 1-dirsə, Fərdə nömrə neçədir? Tamam, heç özümüzün də xəbəri olmadan bu dəqiqə qalma-qal yaratdıq biz. Fərdə ilə. Amma əsas odur ki, Fərdanı dalınca danışmırıq. Bizi indi görür, eşidir. Və əlbəttə ki, izləyir. 100%. Danış görək, monologumuz nədəndir? Tayman, həmişə olduğu kimi ən xoşladığım mövzuya toxunmuşam. Mənasız suallar, hərəkətlər haqqında bir gün danışmaq istəyəm. Olub buna oxşar mövzuda isə? Mövzu böyük mövzudur. Yəni, bu mövzu ətrafında çox formamı olar, ona görə. Davam edir bu mövzu. Necə deyərlər, to be continued. Əlbəttə ki, Səməndər Zayevın təqdimatında. Baxaq. Bugün bizim məntiqsiz suallarımız haqqında danışın, bir-birimizə verdiyimiz məntiqsiz suallar. Misal üçün, qışdır, soyuqdır, hamımız gəyinimizi giyinirik, deyanırıq belə, soyuqdan titriririk, ba belə. Mütləq yanımızda kimsə bir dənə belə sual verməlidir. Qaqaş, soyuqdır. Yox, brad, vibrasiyadayam. Zəng gəlir, mənə tərpənərəm bir yəni. Və yaxud da, yayda, düşürsən həyətə, şortik, gözündə açki, nə bilim, uşaqlar üçün xilas edici kruq. Bula hamısını götürmüsən, düşürsən belə maşın yanına, bu tərəfdən qonşu çıxır, deyir, ay qonşu, hələ geyirsən? Yəni, bitvası ondan bilinmir hələ geyirəm. Toya geyirəm. Prosta çox yaxın adamdır, ona görə belə giyinmişəm. Və yaxud da əlində gips. Küçəyinə geyirsən belə, üzbəz tanış gəlir. Yox, nə var, nə yox? Nə olub, əlin sınıb? Yox, qəqəş, prosta qripəm mən. Xəstələnmişəm, əlimi də belə gipsə qoymuşam, fırlanıram Bakı şəhərində belə. Və yaxud da doğum evindəsən, oturmuşsan, hay, haray, gözləyirsən, bu moment sənə zəng gəlir, götürsən telefonu üçün. Hə, ay, heç nə, doğum evindəyəm. Suala bax o. Neyiniyirsən? O, burada neyiniyərlər, mən boşa düşmürəm. Doğuram! Bu nə işləyir istəyirsiniz, acaba? Və yaxud da, belə xanımlar yığışırlar, otururlar məclislərdə. Xanımın biri hamilədir də belə, qarını bilinir, oturur belə sakit, mütləq həmin məclisdə bir nəfər belə bir sual verməlidir. Xanım, hamiləsiz? Yox, paduşqadır qoymuşam, fırlaram özüm üçün, gicliyim tutub. Paduşqa ilə gəzirəm belə, heç bir şey yoxdur. Və yaxud da gələndə eyni sual, xanım hamiləsiz? Yox, sadəcə olaraq 5 aydır ayaq yoluna gedmirəm. Hərəkətlərimiz də var, çox məntiqsiz, mənansız hərəkətlərdir. Misal üçün, evdə hamı yatanda 100% eləyib, çox adam bunu eləyib. Yatırsan, aşağıda ayaq tərəfdə, yorğan ayaqda, bir balaca belə deşik olur yorğanda. Biz insanlar nə eləyirik?
Başlayıq baş barmaqla o deşiyi böyütməyə. Böyüdür, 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 sıxır, sıxır, sıxır. Oğurda bu boydan yox. Ağızını üzrünə neçə əziyyət verirsən, neçə ziyan vurursan buna. Və yaxud da belə insanlar var bizim şəhərimizdə. Tüpürə-tüpürə danışırlar. Söhbət eləyib, adam bilmir, bunlarla danışanda neynəsin? Ya gələk zonçıq çıxardır deyən sən belə yanlarında, danışanda belə zonçıq tutasan, sonra çəkirsən, söhbət verirsən. İkinci də variant odur ki, o tüpürə-tüpürə danışan adamların yanında gələndə üstümüzdə şampun gətirir, o danışanda biz başımızı uyuyaq belə. Ən məntiqsiz hərəkətlərdən biri bəzi kişilərimizdə var. Saç tökülür, bilinir ki, keçallaşır da yavaş-yavaş. Gedib saçını ümumiyyətlə keçal eləməkdənsə, gedib palik zakaz eləyir. Bakı küləklər şəhəridir, mən bunu istəyəm deməyim. Və həmin küləklər şəhərində həmin dayıda görmüşəm ki, bir əli palikində, belə başında, bir əlində də qazet, gəzir. O qədər hərdən külək olur, çaşır palikin zadını itirir, sonra götürür, əlini qoyur, qazeti qoyur başına, əlində paliklə fırlanır belə şəhərdə. Əziz hörmətli tamaşası var, gəlin bu məntiqsiz, mənasız hərəkətlərdən, suallardan uzaq olaq. Sizin qarşımıza çıxış elədi əsr azərbaycanlı Səməndər Zayıb, xüsusi olaraq gülüş yığması üçün. Əvvəllər toylarda kameranı görənlər dərhal özünü yığışdırırdı, yeməyini dayandırırdı. Elə yığmamızın bu üzvünü də görənlər dərhal özünü yığışdırır. Çünki onun da kamerası var. Qarşılayın, gülüş yığmasının şərkçisi Ələkbər Əliyev. Sənin də kameran var deməli. Bəli, mənim çox gözəl kameram var. Nələr çəkib bu dəfə kameran? Bugünə kameram nələr çəkib, indi onu sizə deyəcəyəm. Deməli, bugünkü süjetlərimiz pişiklərdəndir, rəqsdəndir və ümumiyyətlə musiqidəndir. Mən fikir vermişəm ki, sənin video süjetlərinin lideri məhz pişiklərdir. Niyə görə? Çünki mən pişikləri çox sevirəm. Doğrudan da, çox belə çətin suala, çox çətin cavab. Bəli, bəli, mənim evimdə 42 dənə pişik var. Təbrik edirəm. Gəlin, baxaq. Sizcə pişiklərlə oynamağı daha çox kim sevir? Qızlar? Oğlanlar? Uşaqlar? Xeyr, xeyr, xeyr. Bu suala cavabı növbəti süjetimizdə görəcəksiniz. Diqqətlə ekrana baxın. Demişkən, mənim bir dostum çox kirləşirdi ki, uşağını hara yazdırsın, rəqsə və ya karateyə. Məncə, növbəti süjetimizdən sonra o fikrini dəqiqləşdirəcək. Adətən, valideynlər istəyirlər ki, uşaqları rəqslə məşğul olsun, çünki rəqs təhlükəsizdir. Buna əminsiniz? Onda gəlin birlikdə növbəti süjetə baxaq, çünki məncə bu süjetdən sonra fikriniz dəyişəcək. 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6, 7, 1, 2, 3, 4, 5, 6,
var. Elbette ki, söhbət süjetdə olan musiqidən gedir. Amma istəyirsiniz ki, süjet gülməli alınsın, onda süjetin sonunda mütləq ürəkdən gülüş olmalıdır. Lap növbəti süjetimizdəki kimi. Gəlin, diqqətlə baxaq. Gördüyünüz kimi, musiqi çox vacibdir. Hətta gözəl musiqi yatan adamı da yuxudan oyadar.
Dur. Opa, Gangnam Style. Gangnam Style. Xahiş edirəm, süjetlərdə gördüyünüzü evdə təkrar etməyin. Ələkbər Əliyev xüsusən gülüş yıxması üçün. Həmişə olduğu kimi, bu verilişimizdə də sponsorla çox maraqlı söhbətimiz olacaq. Arenaya gülüş yığmasının baş sponsoru, mənzilləri qaz və kubça ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin nümayəndəsi dəvət olunur. Hoş gəlmişsiniz, buyurun. Bir daha axşamınız xeyir olsun. Axşamınız xeyir, hər kəs salamlayıram. Adınız? Mustafa. Mustafa, eşidirik sizi. Biz bildiyiniz kimi Simfoniya Ticarət və Dizayn Mərkəzini təmsil edirik. Mərkəzimiz İDF Şirkətlər Qrupunun bir qoludur. Bəli. Yəni, tikinti şirkətinin şovrumudur Simfoniya Ticarət və Dizayn Mərkəzi. İDF-in digər qolu isə Yeni Bakı Yaşayış Kompleksidir. Bəli. Onda ilk sualım var sizə. Simfoniya Ticarət Mərkəzində olmuşuq. Çəkilişdə də olmuşuq, öz işlərimizlə qədər gəlib orada alış-veriş də eləmişik. Xahiş edirik, təmsil etdiyiniz mərkəz barədə bizə məlumat verəsiniz. Simfoniya Ticarət və Dizayn Mərkəzi, belə deyək, mənzillərin təmiri, tikintisi və dizaynı ilə məşğuldur. Həmçinin təmir materiallarının satışı ilə də məşğuldur. Təmir materialı dedikdə, yəni siz təmir vaxtı istifadə etdiyiniz, məsəl üçün, qapı olsun, pərdə, tül olsun, kafel, metlaq, santexnika və s. kimi məhsulların hamısını bir arada toplamış Simfoniya Ticarət və Dizayn Mərkəzi. Yəni, bütün təmir, bu tikinti materialları hamısı orada mövcuddur. Bəli, bir məkanda hamısı mövcuddur. Maraqlıdır. Bundan başqa biz sakinlərin sifarişi ilə evlərin və obyektlərin sıfırdan açar təhvili təmirini və dizaynı da həyata keçiririk. Yəni, müştəri mərkəzimizə yaxınlaşıb bundan başqa hər hansı bir material da seçə bilər və bizim profesional dizayn qrupu həmin o seçilən məmulatlardan istifadə eləyərək dizayn tərtib edir. Çox gözəl. Və Simfoniya Ticarət və Dizayn Mərkəzi hansı tarixdən, hansı vaxtdan mövcuddur? Simfoniya Ticarət və Dizayn Mərkəzi 25 yanvar 2014-cü ildən fəaliyyətdədir. Amma bildiyiniz kimi ilin 4 fəsli şirkətinin bir qolu olduğu üçün şirkətimiz artıq tikinti sektorunda kifayət qədər təcrübəlidir. Yəni, 18 ildir ki, fəaliyyət göstərir tikinti şirkətimiz. Təcrübəli şirkətdir. Bəli. Təbii ki, biz öz bu təcrübəmizdən istifadə edərək artıq burada seçilən bütün məhsulları profesionallıqla seçmişik və uzun araşdırmalardan sonra Avropanın ən yaxşı brend məhsullarını Simfoniya Ticarət və Dizayn Mərkəzində toplamışıq bir araya. Çox gözəl. Təşəkkürümüzü bildiririk ətraflı məlumata görə və inanıram ki, biz sizlə hələ də görüşəcəyik. İnşallah. Baş sponsor Yeni Bakı Yaşayış Kompleksi. Ala qazı da var, kupçasına. Əziz dostlar, bilirəm ki, aranızda parodiya janrını sevənlər çoxdur. Elə isə gülüş yığmasının musiqili hit paradını nəzərinizə çatdırıram. Bugün nə gündür? Bugünkü qonaqlığın səbəbkarı sənsən, oğlum. Axı, mənim ad günüm qışdadır, ata. Ad günün deyil, bala. Bəs nədir? İndi özün görərsən. Thank you.
yine qonaq gəldi Ləzgi dayı bizə Özünə gətirdi Çinində bir kisə Uşaq bunu görüb Qorxdu və qaçdı Çünki Ləzgi dayı Kisəsin açdı Qonaqlar hamısı Ay qonaqlar hamısı Otaqdan çıxdı Otaqdan çıxdı Hədə uşaq niyə belə əsirsən uşaq Kişi olmalısan başa düş uşaq Ləzgi niyə belə kəsirsən ləzgi Niyə ümidimi kəsirsən ləzgi Baş sponsor Yeni Bakı Yaşayış Kompleksi Ola qazı da var, kupçasına. Əziz dostlar, maraqlı bir məlumat. Aviasiya mütəxəssisləri qənaətə gəliblər ki, uçuş vaxtı sərnişinlərə gülüş yığmasını göstərmək olmaz. Çünki sərnişinlərin hamısı güləndə pilotlar elə bilir ki, təyyarə hava burulğanına düşüb. Hörmətli xanımlar və cənablar, mənzilləri qaz və kubçə ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə verilişimiz davam edir. Cavan oğlan, hə. Aşıq olmuşsan? Bəli, aşıq olmuşam. Düzdür, Yeni Bakı yaşayış kompleksinə hamı aşıq olub. Mən də Samiriyə aşıq olmuşam. Samirə! Samirə! Sevirəm səni! Eşidirsən, mən səni sevirəm, Samirə! Nə var? Nə olub? Nə qışqırırsan? Samirə, sevirəm səni. Başa düşürsən, mən səni sevirəm, Samirə! Çıx get də, mənə sənin sevgin lazım deyil. Necə yəni sevgin lazım deyil? Ona görə ki, mən səni sevmirəm. Çıx get burdan, məni də biabır eləmə. Əşi, sevmirsən, cəhənnəmə sev. Samir! Samir! Sevirəm səni, Samir! Eşidirsən, sevirəm səni! Samir! Ay, can! Mən də səni sevirəm, canım! Deyirəm, bilirsən də, bu Yeni Bakıda bütün mənzillərə qaz çəkiblər. Xəbərim var. Həm də hamıya kubça da paylayıblar. O deyil, daim güldünən alıblar. Maladis Yeni Bakıya, əməlli başlı şərait yaradır da. O deyil, prorab gəlir. Nəhayət köməkçi gətirdi. Ha, salam əleyküm uşaqlar. Salam əleyküm. Tanış olun, Yeni Bakının yeni fəhləsi Məmməd. Bax, sonra deməyin ki, mən sizə köməkçi zad vermirəm. Ha. Tanış ola bilərsiniz yaxından. Mən getdim. İşləyə bilərsən mən. Çox sağ olun. Mənə sözünüz yoxdur ki? Yox, rəisim. Getdim. Sağ salamat. Sağ ol. Məmməd qardaş. Nə deyirsən? İşləməyə hazırsan? Ulas, bu meşok qaldırıb qoymaqla arom necədir, hə? Adə, narahat olma, nələ olasın. Əvvəldən çox qaldırıb qoymuşam. Nə eləmək lazımdır? Kisələri bir-bir daşımaq lazımdır. Götür gedək. Götürək. Bir dənə qaldıraq, bir dənə qoyaq yerə, bir dənə qaldıraq, bir dənə qoyaq yerə, bir dənə qaldıraq, hə, indi getdik. Hə, bir dəqiqə deyəm, bir dəqiqə deyəm, durun. Hala, bir dəqiqə deyəm, hə, niyə görə? Bunu bir dəfəli yerə, birinci dəfə qaldırandan aparmadıq, hə? Hala, tələb olasın, mən ki, əvvəllər molla işləmişəm, adam vardi iş eləmişəm, hə, məni huzurlu hesab edin, huzurlu. Hə, gözləyək, nə
dənə qaldıraq, qoyaq yerə, bir dənə qaldıraq, qoyaq yerə, bir dənə qaldıraq, getdi. Bax, yazı tərəfini o tərəfə elə, dənə bolası, getdi. Görürəm kərpiç. Ana, utanmırsan? İş yerindən kərpiç oğurlayırsan? Oğurlamıram ki. Ha, sən məni gic yerdə qoymuşsan indi. Görmüşkən mən görmürəm ki, sən kərpiçi gizlədib oğurlamaq istəyirsən. Yaxşı, haykü salma. Bu gün maaş almışıq. Ha, maaşın buna nə dəxli var? Dəxlisi odur ki, Kubinkada qalıram. Özü də bu gün maaş almışıq. Kubinkada bilsələr ki, cibimdə pul var, evə sağ-salama çatmayacam. Ona görə də üstümdə kərpiç götürmüşəm. Başa düşürəm sənə qədər. Ged, qardaşım, ged. Çox sağ ol, sağ ol. Ha, bir dəqiqə deyəm. Allah, Kubinkaya gəlsən, lazım olar. Çox sağ ol, sağ ol. Ged, ged. Hə, necədir? Yeni Bakının mənzili xoşunuza gəlir? Əladır, ay kişi. Geniş, gözəl, ən əsası da təmirli. Əsas başqa şeydir. Obri yaşayış komplekslərdən fərqli olaraq, Yeni Bakının mənzillərində qaz var. Bir də ki, kupça. Şəhərdən də bura cəmi 15 dəqiqəyə gəldim. Əladır. Açıqdır, buyurun, keçin. Salam, mələkəm. Əleykümə salam, xoş gəlmişsiniz. Buyurun, keçin, əyləşin. Ehtiyac yoxdur, gedirəm. Ömərim var ailəsidir. Bəli, xeyr ola. Mən hərbi komissarlıqdan gəlmişəm. Oğlumuz əskər getməlidir. Neçə vaxtdır komissiyadan keçməyə gəlmir. Ona görə də özüm gəldim. Siz nə danışırsınız? Oğlumuz xəstədir. Bilirsiniz, neçə cür xəstəliyi var uşağın? Yaman xəstəyəm. Bəli, bax, bu da onun arayışları. Angina, skarlatina, diftiriyə, göyüskürək. Dizinteriya. Poliomielit, ensefalopatiya, sətərcəm, vərəm, vəba, mədə xorası. Ekzema, qaraciyər sirrozu, matava, ebola. Başdan ayağa bakteriyadır. Bu qədər xəstəliklə nə əskəri? Hər şey aydındır. Bir dəqiqə. Deməli belə, oğlunuz bu cür xəstəliklərlə bizə yarayır. O, bakterioloji silah kimi göndəriləcək biz tərəfdən düşmənin ərazisinə. Gedək, bala, gedək. Sən kimyavi qoşunlarda xidmət edəcəksən. Getdik. Məşhur bir kino qəhrəmanının gözəl sözləri var. Həmişə sonda qalan söz yadda qalır. Elə bunun üçün biz arenaya söz güləşdirən Elməddin Cəfərovu dəvət edirik. Qarşılayın. Qardım, salam, xoş gördük. Xoş gördük səni. Dəyişmisən. Ha. Bir həftə keçib, amma sən çox dəyişmisən. Arıqlamışam. Arıqlamışsan. Çox sağ ol. Çoxdan da görüşmürdük, çox şad oldum səni burada görməyə. Mən də çox şadam və eşidirəm səni. Bu gün elə bir qonaq dəvət eləmişəm ki, yəni necə desəm tam tanımayacaqsınız. Yəni Şeron qrupasında iştirak eləyibdi, amma elə bir dağıtmıyıbdır, orada bir partlayış eləməyibdir. Sonra solo karyerası uğur-uğurunda alınar. Şeron qrupunda o qədər adam iştirak edir ki... Ay, sən qədər alınır ki, orada qrupun özü yaddan çıxıbdır. Amma mən elə gəlir, sənə biraz doğmalığı var. Çünki sənin yaxın dostun mu deyim, qonşun mu deyim, doğmadın sənə. Bəli, Sənan Əliyev. Gəlin baxaq, əziz dostlar. Söz güləşdirən rubrikasına. Sənə xoş gəlmişsən. Xoş gördüm. Baxmışsan verilişimizə. Əlbəttə baxmışam. Təqdimat ehtiyac var yəni bu insanlara? Yox, həqiqətən yoxdur. Hər et, bugünkü hər bu insanlara. De, sən təqdim edin. Kimlərdir? Cabir İmanov, Tahir İmanov, Fərda Xudaverdiyev və Elməddin. Amin. Fərda, amin. Hələ ki, aminlə gedir, amin də düşünmür. Maşallah, əladır.
Yəni sənin də təqdimata ehtiyacı yoxdur. Çünki zaten təqdim eləsə də insanlar tanımır, amma yenə təqdim edim yadan çıxalım. Olar sənə bir söz deyim və tamaşaçılar da bir sir açım ki, sənin şəxsən mənim üçün, Cabir üçün çox əziz adamdır. Doğrudan da təqdimata ehtiyac yoxdur. Bu özü bir siqnal idi də Elmədinə. Qonşumuzdur, amma Bakıdakı qonşumuz yox, Şuşadakı qonşumuzdur. Bizim evlərin arasında maksimum bir 20 metr, 25 metr məsafə var idi. Amma sənə balaca olardı, küçük olardı. Bəli, 5 yaşım var idi. Yox, biz balaca idik, o böyük idi. Mən, yox, bilmirəm. Bəlkə də sən deyən haqlıdır, nə bilim, bəlkə də. Qardaş hər şeydən razılaşır. Düzdür, 5 yaşım var idi. Biz Süleyman müəllimgilə, Tahir müəllimgilə, Cabir müəllimgilə qonşu olmuşuq və Allah qəni-qəni rəhmət eləsin. Süleyman müəllim bir çox sənətdə olan hal-hazırda xalq artistləri, əməkdar artistlər var ki, onlara həqiqətən əllərindən tutub çörək verib və bu səhnəyə çıxardıb. Mənim də fəxr edirəm ki, 6 yaşım olanda Süleyman müəllim ilk dəfə mənim səsimi Süleyman müəllim dinlədi və rəhmətli Ağgül xalaya dedi ki, və Şuşanın hələ də davamı var, hələ ki, Şuşamız, bəli, özü yetişdirir, yetişdirir, torpaq yetişdirir. Allah qəni-qəni rəhmət eləsin. Və həqiqətən də atamgil həmişə deyərdi ki, Tahir müəllimgil, Cabir müəllimgil həmişə onlarda olanda səhnə qurardılar, çox böyük məharət göstərərdilər o yaşlarından. Bizim həqiqətən elədi. Və indiyə qədər də hər dəfə görəndə onların o cəsarətli addımlarını həqiqətən də çox böyük zövqlə qarşılayıram. Çox sağ ol, amma sən buna baxmayaraq, buna baxmayaraq, iynəli sualları verəcək. İynəli sualları heç nə dəyişmir. Heç nə dəyişmir. Səni niyə Şeyran qrupundan səni niyə çıxartdılar? Şeyran qrupuna sən, yəni bir dənə sualı aydınlaşdırım. Niyə çıxartdılar deyəndə, yəni düz eləmədilər, niyə çıxartdılar, mənası da yox. Mən izlədim, elə düz elib çıxartdılar. Yəni, niyə, səbəb? Səbəb nə idi? Sənin yanaşmandan belədir. Səbəb nə idi, doğrudan? Əslində, hər bir şeyin səbəbi var, düzdür. İndi hər bir ailədə də... Toyun pulu götürüb qaçmışdın, bilmək. Yox, toyun pulu götürüb qaçmamışdım, amma... Mən bir dəfə eləmişəm sən, 100 dəfə də o şeyi mən görmüşəm. Eləmiş, səbiyyata bax, bu eləyim. Şeyrana çağırsalar gedərsən, mən bir xaiş eləyim, bəlkə sənə dalıqlar. Yəni, həqiqətən yox. Yox, mən cizmatifiyalı varırdım bu dəqiqə. Kim idi Şeyronda? Ülvi, Məlik Məhməd və mən. Qısa, Ülvi, Məlik və sən. Sənan, Ülvi hisslərə maliksən. Hal-hazırda yəni. Hisslərdən gedirsə söhbət, bəli. Bəs Məlik hisslərə? Yox, məlik istər olmur. Münasibətiniz nətərdir? Münasibət, əlbəttə ki, ilixdir. Yox, mənim Ülvi ilə münasibətim həmişə yaxşı olub. Çünki dəvət edən Ülvi olub. Sənin başqa sualların yoxdur. Yox, yox, elə deyil, elə deyil. İynəliyəcəm, qonşunuz, əzizimiz də bu xeyri yoxdur. Buyur. Bir dəqiqə, üzr istəyəm sənə. Hansı maqazin verir ki, sənə pul verib ki, bu sualları verəsən? Yox, sənə deyil, mən sənən haqqında mən düzün deyim, axtarış eləyəndə məlumat. Mən düşürdüm, olmayacaq. Gələn qonağım haqqında araşdırıram, olmayacaq da sənən haqqında. Amma sənə deyim ki, sənən haqqında Google-da yetərincə məlumat var. Həqiqətən, gözləmirəm. Şeyron vaxtda heç bu qədər məlumat yox idi. Deməli, ondan sənin kölgəliklə. Biz çağırmışdıq onları. Yox, bilirsiniz necə? Hər bir insan istəyir ki, hansısa bir məqama çatanda öz fəaliyyətini daha dolğun şəkildə, daha gözə çarpan şəkildə. Sən o məqama çatmışsan da sənin. Və düşündüyüm ki, artıq məqamdır. Çünki nəyə görə? Artıq bir neçə ildən sonra mənə ilə gəldi ki, yəni, cəmaata solo kimi lazım olmaya bilərəm. Çünki mən nə qədər gəncəm, nə qədər cavanam istəyirəm ki, İşlərim yeni işlərlə, yeni layihələrlə. Sənə elə gəl ki, sən artıq cəmata lazımsan, o məqam yetişibdir, Şeyrondan ayrılıb, dağıdım, gündəm olum. Yox, biz əslində mən dağıtmaq üçün ayrıldım ki, gələcəkdə ona doğru gedim. Sənə sual verdilər, Elmətdin. Fərdə, xayiş elə bir. Sən öz söylədin ki, o məqamdır da ayrılmaq müdürüm, məndən niyə ayrıldın? Xasiyyətimiz tutmadı qodan var. Bəni nə yaşdırsın? Bizdə problem... Bizi yeganə bir yerə yığan məncə maddiyyat. Sağ ol. Yəni, bunlar doğma qardaş. Proyektin axırında pulun söhbətini eləyirsə, biz niyə eləmiyək? Biz niyə onu əvvəl elədik? Cabir nəsəb olmuşuz. Ay, dedim, Mercedes alacağım, axırıncılardan pulu bunu buğayıb. Yəni, biz niyə eləmiyək ki? Bir sual verim. Bir sual da olar, mən sizə verim. Yaxşı, pul götürüb qaçmaq, misal üçün də. Başa düşərik ki, misal üçün, hansısa bir ehtiyac olub, götürüb qaçmaq. Halbuki olmayıb bu. Bəs adam adamı qoyub qaçanda necə olur?
ümumiyyətlə? Həmin insanlarla işləyərsən, yoxsa? Yox, birincisi mən öz üzərində məşq edirəm. Harada qoyub məsələn, toyda, zəlzələdə? Ümumiyyətlə də, nəsə hansısa bir dar məqamda. Dar məqamda. Hə, ümumiyyətlə dar məqama ayrı adamdan girməz. Zaten ora dar, tək girir. Ay, niyə olmuyor sən də? Mən bunu tuta bilirəm ki. Demək, maddiyyat olmasa da, hansısa bir məqamlar olur da həyatda. Yox, deməli, Fərdanın maşını yanırdı. Məndən Fərdanın maşını yedirir, maşını alovlandı. Allah qurban olum. Mən əlimi atıb, çəkib, adam biraz həyatını yarır, partladı. Maşın yandı, amma hələ çər vurmur. Mən... İnsanım, həyəcandan... Bu yaxınlarda qazel yanmışdı körpünün altında. Qazel markalı maşın. Yox, Fərdan maşın. Yox, Fərdan maşın qazel səviyyəli maşındır. Qazeli öldürdü. Onu montajda çıxardılar qazeldə. Söhbəti davam elə. Qapının ruşqası var. Qapının ruşqası özündə bu şeyi, şişə qaldıranı. Tut da artıram. Fərdan harada olsa yaxşıdır. Aynı su tarafa heykəl gəldi. Ayə, düş də da! Məni qoyar, qaçın. Bəlkə sən maşını götürüb, qaçmışsan. Sən bir dənə qulaq az. Rol mən. Oturub böyrümdə. Mən düşməmiş, mənim qucağımdan birdən düşmək istəyir. Həyəcanlı idim. Həyəcanlı idim. Oğlum, sən yol göstərəmişsin. Mən görmüşəm əslində belə bir şeylər. Yəni, mənim üçün adidir bu. Bir də üzr istəyəm sənə. Qazeli niyə montajda çıxartmalıyıq ki? Sıxışdırmısan qazeli özü və hə? Yox, yox. Yəni, mövzu qırıldı. Qazeli səviyyəldir. Bunun birinci maşına baxanıq. Qazeli ilə onu bir yerə qoymaq var. Həmən maşını dərsən düzəltdirmişsən. Qazeli səviyyəlidir sən. Qazelin sonuncu modeli nədir? As maşın. Davam eləyə suallara. Yaxşı. Bir sual verim. Azərbaycanda ilk erotik klip çəkən müğənnisən. Və mən müsahibəni oxudum. Demirsən ki, o mahnını oxuyursan klip. Amma efirə yayılan variantda o səhnələr çıxartmışsan. YouTube-da olan variantda o səhnələr var. Və müsahibəndə deyirsən ki, partladacam, uğur qazanacam. Sən erotikada nə uğur gözləyirdin qadın? Yox, mən orada qeyd eləmişəm. Əslində elə bir insanlar birdən səhv başa düşər, elə bilər ki, erotikada əslində. Əslində elə deyil. Yəni ki, buna sırf aktyor işi kimi baxmaq lazımdır. Çünki mən özüm də... Aktyor mənim məhələ bu yaşa kimi elə... Yox, mənim özüm də... Yəqin komplekslərim var. Ola bilsin ki, formada deyilsən. Formada dağılır, ha? Yəni ki, hər bir aktyor hansısa bir... Meylin var, qadım, aktyoruq deyil. Sən bir meylin var ki... Yox, həqiqətən, mən musiqili komediya aktyoruyam. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirmişəm. Aldın payını. Və buna görə də özümü aktyor kimi də sınamaq istəyirəm. Bizim bəzi müğənnilər var ki... Onu deyim ki, klip tutdu. Yox, bəzi müğənnilər var ki, çünki həm də keyfiyyətli şeydir. Bilmirəm, tamaşaçılar yəqin ki, az çox başları çıxın biləcək, Aleksa ilə çəkilib və istəyirəm ki, ilk işlərim olduğu üçün daha keyfiyyətli olsun, görüntü baxımına. Bəli, kino. Mədim, bir dənə düzü sual verin. Deyirsən, mən hələ aktyorum çəkilməmişəm yəni. Yəni, sən yarayırsan o biraz, hə? Hər asımlar. Onu demirəm. Ümumiyyətlə, quruluş olay. Yəni, yarayırsan, hani... Ümumiyyətlə, istəyirsən belə bir səhnədə işləyir. Yox, mən aktyoruq üçün gəlmişəm. Elə o sizə gəlir, nə var mələ? Ona görə gəlmişsən. Bəs niyə demirsən əmrlərinə? Mənə bir film çəyir. Bir sual verim. Janr olaraq yenə komediyaya oxşayacaq. Nə əcəb sonra konsert vermişəm, gözəl saraylarımızda. Mən deyim ki, bəzi müğənnilər kimi yalanlar nə deyim ki? Adamların gəlməyindən qorxursan demək yalan olar. Çünki nəyə görə? Elə qalanda heç sən qulaqsan da yoxdur, niyə oxursan? Mənim kariyeram ümumiyyətlə 2004-cü ildən başladı, elə bu səhnədən başladı, Azərstar yarışmasından başladı. Artıq 11-ci bu pavilyon idi və artıq 11-ci ilə keçir. Mən demirəm ki, hansısa bir böyük uğurlar. Çünki mən 7 il ərzində qrupda fəaliyyət göstərdim. Qrup da belədir ki, yəni fərdi bir yanaşma, gərək üçümüzün də orada əməyi var idi və format var idi. O formatdan kənara çıxmaq qeyri-mümkün idi. Alınmırdı, bəli. Amma indi hal-hazırda inşallah ki, mən istəyəcəm ki, əlbəttə ki, daha yaxşı yerlərə doğru addımlayım və o yaxşı yerlər də o demək deyil ki, mən çəkdirdiyim yenə deyirəm, kliplər, oxuduğum mahnılar, keyfiyyətli aranjmanlar, hamısı bunlar vəhdət təşkil etməlidir. Yaxşı, vəhdətlə bağlı bir sual verim. Sənin yaradıcılıq gecən keçirdik. Tahir qardaş, zaten hamımız atışdıq bir yaradıcılıq gecən keçirdik. Lazım olan insanlar Varındı mı 3 tane? Ben yine deyirəm, eğer grup şeklinde olsaydık, ben 3 tane yok, 33 tane göstererdim. Hansı ki bizim... İndi fərdi, özür dilerim. Fərdi olarak ben yine deyirəm, yani
demək olar ki, artıq yeni solo fəaliyyəti başlamışam. Yox, deyir, var mı? Üç dənə mahnı var. Üç dənə əlbəttə var. Özümü niyə qadar? Əlbəttə özümü. Bəli, bəli, mənim üçün yazılan. Sadəcə olaraq, yenə deyirəm, zaman tələb edir ki... Yaradçılıq keçsə zaman tələb edir. Mən çox üzr istəyirəm. Qardaş deyir ki, var. O, öncə də dedin ki, Elmətdin sənin fanatındır. Bəs sən necə fanatsan ki, bilmirsən bunun mahnıları var? Mən o klipdə ilişmişəm, niyə qadana? O klipin fanatı, deyə. Yaxşı, Elmətdin o klipin fanatı. Qayda bu. 30 saniyə yer var orada, yığın baxır, yığın baxır. Elmətdin. Orada 30 saniyədir, klipin də baxır, yer 30 saniyədir. Dala qabağa, dala qabağa. 2-ci dəqiqan 43 saniyəsində başlayır, 3-ci dəqiqan 23 saniyəsində, 13 saniyəsində qutarır. Bax, dala qabağa, dala qabağa. Elmətdin. Sən həmin klipdə çəkilsən, klipdə yox, belə bir epizodda çəkilsəydin, erotik epizodda. Necə istəyərsən ki, tərəf müqabilini sənə çağırsın? Birincisi, mən istəmirəm o epizod olsun. O saat yarımlıq bir gözəl yadda qalan bir səhnə olmalıdır. Epizod deyil olur ki. Necə istəyərsən ki, sənin adın orada necə olmalıdır? Orada, misal üçün... Kim olsun o tərəf müqabilini? Canavar! Canavar, ay! Canavar! Patlama! Məncə Romeo yaraşar. Patlama, bax, buna Romeo. Patlama. Elmətdi, eşlirsən biz də varıq burada. Kinolarda olaraq, Elmətin indi təsəvvür eləyir ki, necə olardı da həmən o tərəf müqabili də çağırır onu, canavar. Canavarın mən, canavarın yatır bir də gözünü açır, görür ki, Fərdə çağırır onu, canavar, canavar. Tərəf müqabili haqqası, Fərdəyim. Cavabımı qaynilədi, keçə bilərim qardaşım. Canavar. Partlama. Ola bilər, amma burada bir başqa bir ad da sənə təklif elədilər. Romeo. Romeo. Heç oturmur, ey. Mən də öyle onu deyirəm. İstəyirəm özü etiraf eləsin, amma. Romeo olmaq üçün ən azı Elmətdin 5 plastik əməliyyat keçirməlidir. Yəni, sizə niyə elə gəl ki, elə orada hər şey sifət əll eləyir? Bəs nə? Ay, qadar, nə alayım? Vadar elədi, vadar elədi dedim, mən bilirəm. Montajda çıxan söhbətlərdir, nəysə. Yaradçılığınla bağlı, yəni, özün deyirsən, yaradçılığa təzə başlamışam. Solo kariyeram təzə başlamışam. Onu gördüm, yaradçılığınla bağlı suallar qutardı. Nə yaradçılıq var ki, nə də sual verim qadına. Bax, bir qayığım var. Bir canavarım var, belə sualları keçirəm artıq. Bəli, bir qoyundur, bir otdur. Bunları o tərəfə iki-iki nətər keçirsən. Və yaxud başqa bir sual verəksən, fərqi yoxdur. Yaradçılıq sualı qutardır. Yəni, yaradçılıqla bağlı. Yəni, logikanı istəyirsiniz yoxlama, yoxsa... Yox, əslində yoxlamaq istəyirəm, zarabat edirəm. Mənim verdiyim suallar sənə iynəli gələ bilər, amma... Yox, yox, xoşdur, valla, həqiqətən xoşdur. İman ki, biz bura dəvət edəyimiz insanları, dəyər verdiyimiz insanlardır. Ən səviyyəli suallarını idi verdiyim bugündən aram ki. Tam səmidirəm bu verişə. Gələn insanlar bizim dostlarımızdır, bizim dəyər verdiyimiz insanlardır. Yumşatma, yumşatma. Sonluqdur, bir mahnı heç olsun verir. Mahnı deyir. Amma bir dənə xaişim olacaqdır sonda. Sən nə deyirdin? Həqiqətən dəyər verdiyim insansan. Vallahi mən Şironusunu soruşdum ki, sənan niyə yoxdur? Düz onların biraz iğnəli cavabı oldu ki, burada olanlar nə lazım deyil. Nəysə. Yenə söz aparıb söz gətirirsən, yenə. Saçma olmalıdır bunların arasında. O mahnının klipi yalan olar burada göstərmək. Mahnının özünü bəs. Bəli, özünü oxuya bilərəm. Amma mahnının içində elə bir şey yoxdur, sözlərində elə bir təhlükəli bir şey yoxdur. Yox, təhlükəli heç bir şey yoxdur. Sadəcə orada da, o məqamda da istəymişik ki, mahnının sözlərində belə bir şey var ki, o dolub yaxsam belə alışmıram. Yəni, insanın ən... O dalım sana, o dalım sana, klipə bayağı hissələrdim. Ən duyğulu məqam insanın bir-birini həqiqətən, yəni kənar bir yerdə hamının həyatında baş verən bir şeydir əslində. İstədi reallığı əks elətdirək və o məqamda belə artıq orada soyuqluğu hiss elətdirmişik ki, yəni oğlan xanıma qarşı heç bir hissi yoxdur, artıq inanmır onun sevgisinə. Elmətdin, sən bu klipi əzbər bilirsən də, bəlkə sənən oxuyanda sən pantomima şəklində göstərəsən. Amma o məqamı da xayiş edin. Sənə bu qabilimi oynaya biləcəksən mi? Mənim xəbərim yoxdur mahnıda. Evdə televizor var ki, bax. Tərəf müqabilimi, mən pantomima göstərim, tərəf müqabilimi göstərəcəksən, mən sənə tərəf müqabilimi həmişə fərdi olur. Sən nə qalasın, orada qızla işə bilir. Evet. Buyur, efirimizi dağıdır, sən al. Gəl sorma qəlbimin o dərin səsini Onsuz da mən o yox, ayrılıq tək çarəsi Sənə sevgidən şirin bir ömür diləyir Qəlbim sənə
Zaman ne etti? Bitmiş sevgiye. Vaht gelip değilse ayrılırım. Bakışın sahtadır, gülüşün ne garip. Nece isinim bu dalgın hislerine. Kalmayıp hevesim sana senden söyleyip. Bu seven birine zulmettin besimdir. Titreyen elimi buz tutmuş kalbimi. O dolup yapsan bile alışmıram. Gel sorma kalbimin o derin sesini. Onsuz da bela yok, ayrılık tek çaresi. Sana sevgiden şirin bir ömür dileyim. Kalbim sana. Gel sorma kalbimin o derin sesini. Onsuz da bela yok, ayrılık tek çaresi. Sana sevgiden şirin. Unutmayın, her şənbe akşamı siz mənzilləri qaz və kupçə ilə təmin edən Yeni Bakı Yaşayış Kompleksinin baş sponsorluğu ilə gülüş yığmasına baxırsınız. Bu ölkədə bu yığmanın rəqibi yoxdur.